Dövlət başçısının sərəncamı ilə bugündən yüksəliş müsabiqəsinin qeydiyyat mərhələsinə start verilib. Müsabiqə ölkədə kadr ehtiyatı bankının yaradılmasına hesablanıb. Müsabiqə ilə bağlı ilkin şərtlər də açıqlanıb. Yüksəliş müsabiqəsi intellektual səviyyəsi və idarəçilik qabiliyyəti yüksək olan şəxslərin müəyyən edilməsi və ölkədə kadr ehtiyatı bankının yaradılması məqsədi daşıyır. 21-51 yaş arasında ali təhsilli, ən azı 2 il idarəçilik təcrübəsi olan Azərbaycan vətəndaşları müraciət edərək müsabiqəyə qatıla bilərlər. Müsabiqənin keçirilməsi ilə əlaqədar təşkilat komitəsi də yaradılıb. Qeydiyyat mərhələsində müsabiqədə iştirak etmək istəyənlər yüksəliş.az rəsmi internet səhifəsində şəxsi kabinet yaratmaqla qeydiyyat, onlayn seçim, əyani seçim, yarım final və finaldan ibarət olmaqla 5 mərhələdən keçəcəklər. Müsabiqə boyunca iştirakçıların bilik və savadı, həmçinin bacarığı, idarəçilik qabiliyyəti və digər keyfiyyətləri yoxlanacaq. Qeydiyyat 2020-ci il 2 fevral saat 18:00-dək davam edəcək. Gələcək idarəçilərin özlərini davranışı komandada necə özlərini apara bilirlər, həqiqətən bir rəhbər ola bilər və s. kimi suallara cavab tapacaq. Qeyd etmək istərdim ki, bu qeydiyyat, siz gördüyünüz qeydiyyat sistemi tamamilə mükəmməl bir formatda qurulub. Burada yanlış informasiyanı daxil etmək belə mümkün deyil, çünki bütün informasiyalar FinCode vasitəsilə yoxlanılır. Müsabiqənin keçirilməsi Dövlət İmtahan Mərkəzinə həvalə olunub. Müxtəlif psixoloji xüsusiyyətlər, insanın potensialı, insanın kreativliyi, belə xüsusiyyətləri heç bir imtahanda biz indiyə qədər tam yoxlamırdıq. Bu yeni bir sahədir və bu sahədə indiyə qədər dünyada istifadə olunan ən müasir alətlərdən biz bu prosesdə istifadə edəcəyik. Bu, gələcəkdə bacarıqlı kadrların toplanmasına, onların idarəçilik işinə cəlb olunmasına töhfə verəcək. Müsabiqənin keçirilməsi ölkə başçısının ölkəmizə aparılan böyük və sistemli islahatlar kursunun bir halqasıdır. İdarəçilik vərdişləri olan, potensialı, öz potensialına inanan hər kəsi biz bu müsabiqədə iştirak etməyə çağırırıq. Final mərhələsinə seçiləcək 20 iştirakçıya 20 min manat məbləğində qrant təqdim olunacaq. Daha sonra onlar idarəçi rəhbərlərlə fərdi inkişaf proqramı çərçivəsində birbaşa işləmək imkanı əldə edəcəklər. Bununla da qaliblərin adları yaradılacaq, kadr ehtiyatı bankına daxil ediləcək. Müsabiqəyə qatılan, amma uğur qazana bilməyən şəxslər də diqqətdən kənarda qalmayacaqlar. Həmin şəxslərin karyerasında yüksəliş strategiyasına nəzarət ediləcək. Qeyd edək ki, müsabiqənin təşkili məqsədi ilə Prezidentin Ehtiyat Fondundan Gənclər və İdman Nazirliyinə 1 milyon manat vəsait ayrılıb. Simnarə Həmidqızı, Feyruz Ağayev, Ayrıb Xəbər.